Bununla bağlı söz-söhbətlər gəzir ki, Novruz bayramı ərəfəsində yenidən qapanmalar olacaq, bir neçə gün iş olmayacaq, qüvvəyə minəcək və istirahat olacaq. İstirahat günlərində də yəni görürsünüz ki, say çoxalır. Say çoxalanda da yəni artıq istər-istəməz yəni operativ qərargah bəzi qadağaları yenidən gündəmə getirməyi düşünür. Və nəticə olaraq insanlar yenidən balaca əhvalı pozulub. Çünki yəni hər gün statistikaya nəzər salırıq və azalma olduqca bilirik ki, yəni hər şey qaydasındadır və bu infeksiya yayılmayacaq. Amma dünənki say çoxalmasından sonra artıq insanlarda təşviş başlayıb. Çünki bayramdır, hər kəs yəni fikrində, beynində tutduğu bir istirahət var və bu 9 gün evdə oturmaq istəmir, istirahətə yollanmaq istəyir, bu qapanmalar da olmasını istəmir. Bəs nə olacaq, necə olacaq ətraflı sürətdə? Son günlər sosial şəbəkələrdə, ictimaiyyətdə karantin qaydalarının yenidən sərtləşdiriləcəyi barədə iddialar dolaşır. Novruz bayramı ərəfəsində yeni qadağaların qoyulacağı, məktəblərin təkrar distant təhsilə keçəcəyi deyilir. Bəs bu iddialar nə dərəcədə doğrudur? Əlbəttə ki, bugün yenidən bir sərt karantin rejimi haqqında fikirləşmənin ümumiyyətlə müzakirəsi belə getmir. Amma önümüzdəki 10 gün içərisində getdikcə artan statistik rəqəmlər daha da mənfiləşməyə gedərsə, əlbəttə ki, Novruz bayramında insanlar arasında ünsiyyətin daha artması ilə birlikdə gələcəkdə daha böyük problemlər yaşanmasın deyə hökumətlər və operativ qərargah daha sərt tədbirlərə keçmək məcburiyyətində qala bilər. Karantin qaydaları yumşaldılsın, yoxsa elə sərt karantin qaydalarına ehtiyac var? Bu barədə sakinlərin fikirlərini öyrənək. Götürülməlidir təmiz. Əlbəttə, xəstəlik artsa o karantin lazımdır ki, xəstəlik çoxalandı, çoxalır. Belə normal geçsə belə. Köyünə çıbağın üstündə təzə çıbaq çəksək, zəhmətli ki, sabaha girəcək. Ona görə lazımdır onu qaşımaq, təzə çıbaq çəkmək. İndi bizim cəmaatın o fikirlərin başından qazıyıb izah edilmək lazım ki, bəli, həm özünü qoruyursan, həm özgəsini qoruyursan. Hər halda yumşalsa yaxşı, uşaq yaşından ki, beyinlərdə də, fikirdə də dəyişiklik olsun. Bilirsiniz nə qədər psixoloji təsir eləyir bu karantin rejimi? Çox pis. Elə mən özümdən götürürəm. Bütün əsəb pozulur evdə. Həm uşaq, həm böyük, həm yaşlı. Mütəxəssislər hazırda ölkədə epidemioloji vəziyyəti qənaətbəxş qiymətləndirir və vəziyyətin get-gedə daha da yaxşılaşdığını bildirirlər. Lakin bu o demək deyil ki, insanlarda arxayınlıq yaranmalıdır. Xüsusən Novruz tətili günlərində daha da diqqətli olmaq şərtdir. Bütün cəmiyyətin üzvlərini həm bayram münasibəti ilə indidən təbrik edirik, amma bununla birlikdə bayram dönəmində xüsusən ölkələrdə və epidemioloji vəziyyətin bizə diktə etdiyi bütün qoruyucu tədbirlərə daha ciddi bir şəkildə nəzarət etmələrini tövsiyə edirəm. Bax, bu karantin davranışına riayət eləməklə, əgər biz müşahidə eləsək, görək ki, kollektivdə bu günlər soyuq dəymə xəstəlikləri demək olar ki, azdır. Soyuq dəymə törədən mikroorqanizmlərdən, o cümlədən koronavirusun o mülayim 4 növündən söhbət gedir. Çubuları hər il bu soyuq dəymə xəstəlikləridir. Bunlar biz müşahidə eləmirik bu gün. COVID-19 əleyhinə vaksinasiyanın aparılması əsas risk qrupuna daxil olan peşə və yaş qrupuna aid vətəndaşlar, immunitetin formalaşdırılması da vəziyyəti yaxşılaşdıran əsas amillərdəndir. Lakin bununla belə insanlarda xəstəliklə psixoloji gərginlik qalır. Bugün soyuq dəymə keçirən adamlar da dərhal beynində COVID haqqında düşünürlər, pandemiya dövrü olduğu üçün. Sadəcə olaraq bu məsələyə insanlar daha çox biganə yanaşdığından problemlər yaşanır, təəssüflər olsun. Ona görə panikə düşmək lazım deyil, zamanında həkimə müraciət eləmək, lazım məsləhətlər almaq, o yolundan getmək lazımdır. Qeyd edək ki, Azərbaycanda koronavirus infeksiyasına ilk yoluxma ötən ilin 27 fevralında qeydə alınmışdı. Bu il artıq Novruz bayramını ikinci dəfədir ki, xüsusi karantin rejiminin şərtlərinə uyğun şəkildə qeyd edəcəyik.